Çalışacağız ki, bu bir saat ərzində zövqlərinizi oxşayaq və sizə xoş təəssürat bağışlayaq. Ağdamlı köçkün musiqiçi müəllimlər paytaxt rayonunda şəhər sakinlərinə eyvana çıx başlığı ilə konsert proqramı təşkil edib. Belə ki, Ağcabədi Regional Mədəniyyət İdarəsi Ağdam rayon Cabbar Qaryağdıoğlu adına bir sayılı uşaq musiqi məktəbinin direktoru Könül Kərimovanın rəhbərliyi ilə İlgiz Əliyev, Könül Xəlizadə, Natiq Mustafayev, Fatimə Baxışova və Namiq Mustafayev Bakı şəhər Nizami rayonunda konsert proqramı təşkil edib. Ağdamlı musiqiçilər öz ifaları ilə hündür mərtəbəli binalarda yaşayan şəhər sakinlərinə bir anlıq da olsa da karantin rejimi dönəmində xoş anlar yaşadıb. Evdə qal prinsipinə əməl edən bina sakinləri də öz eyvanlarına çıxaraq ifaçıları alqışlarla qarşılayıblar. Qeyd edək ki, ölkəmizdə karantin rejiminin tətbiqi ictimai mədəni fəallığın azalmasına deyil, əksinə artımına səbəb olub. Ayrı-ayrı müəssisə və təşkilatlar, ictimai qurumlar fərdi qaydada diqqət çəkən təşəbbüs və davranışları ilə əsl iradə və vətənpərvərlik nümayiş etdirirlər. Çox gözəl. Birinci dövlət başımızı ilə Əliyevə öz minnətdarlığımı bildirirəm və onun xanımı Mehriban Əliyevə. Bizə belə gözəl şəraitlərinə görə, güzel qayğı göstərdiklərinə görə, ondan sonra Ağdam Musiqi Məktəbinin kollektivinə dərin, gözəl, can sağlığı arzulayıram onlara. Bizi belə fəziyyəb elədilər. Bir məsələtim odur ki, evdə qalın, bu bəladan xilas olun. Sağ olun. Biz Azərbaycan əhalisi, halbuki karantin dövründə evdə qalmaq məsləhəti ilə evlərdə oturmuşuq. Hörmətli Ali Baş Komandanımız İlham Əliyevin çağırışına səs verərək hər birimiz əhalimizi qorumaq üçün, özümüzü qorumaq üçün evdə oturmuşuq və karantin rejiminə bütün ciddiyyəti ilə əməl edirik. Bu günləri Ağdam məktəbinin kollektivi, musiqi məktəbinin kollektivi bizə qonaq gəlib. Balkonda gözəl konsert verdilər və bu konsert bizim ürəyimizcən oldu. Xüsusən gözəl nəğmələri ilə yaddaşımıza həkk olundu və bizi yada saldıqlarına görə hörmətli Prezidentimiz İlham Əliyevə, hörmətli Mehriban xanım Əliyevaya və hörmətli Mədəniyyət Nazirimizə təşəkkür edirik ki, biz sakinlərin qayğısına qalaraq bizə bu cürə gözəl bir axşam bəxş elədilər. Musiqili gözəl bir axşam idi. Təşəkkür edir hər birinizə. Minnətdarıq sizə, çox sağ olun, var olun deyirik. Evdə qalaq, sağlam olaq və Azərbaycan əhalisi sağlam yaşasın.